Daşdərxanda Heydər Əliyev Fondunun vitse-prezidenti, Rusiya-Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyevanın iştirakı ilə birliyin regional nümayəndəliklərinin təmsilçiləri ilə görüşdə keçirilib. Daşdərxan vilayətinin qubernatoru Aleksandr Jilkin Gənclər Birliyinin nümayəndələrini salamlayaraq tədbir iştirakçılarına uğurlar arzuladı. Heydər Əliyev Fondunun vitse-prezidenti, Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyeva bildirdi ki, bugünkü görüşün Daşdərxanda keçirilməsi çox xoş hadisədir. Bu şəhərə gələndə buranın əsrarəngiz enerjisini hiss edirəm, deyən Leyla Əliyeva Daşdərxan və Bakını uzun illərin dostluq telləri bağladığını söylədi. 6 лет назад при поддержке фонда Эльдара Алиева в городе был открыт мост дружбы, соединявший Астраханский район Эльдара Алиева с площадью Петра Первого. И хорошо, что таких мостов между нашими городами много. 4 года назад в Астрахани президент Азербайджана Ильхам Алиев и губернатор области Александр Жилкин открыли детский сад. Также построены при поддержке фонда Гейдара Алиева. В 2013 году состоялось открытие памятника князю Владимиру. И это очень ценно и замечательно. И огромное спасибо всем тем, кто работал над этим проектом. Как вам известно, наши страны связывают долгие годы дружбы и добрососедства. У нас общая история, культура, а самое главное, что у наших народов есть одинаковое душевное понимание, которое ничем не поколебимо и неразрушимо. В Азербайджане с большой любовью относятся к великому русскому языку, литературе и культуре. И очень рада, что в нашей стране в полном объеме сохранилось образование на русском языке. Действует более 300 школ на русском языке. Во всех вузах сохранились факультеты на русском языке. Также в Баку были открыты 2 филиала ведущих российских вузов. МГУ и Медицинской академии имени Сеченова. И дай Бог, в перспективе будет открытие филиала одного из лучших российских университетов в МГУ. В мае этого года в Баку было торжественно отмечено 25-летие создания общественной организации «Русская община Азербайджана», которая объединяет более 120 тысяч русских, проживающих в нашей стране. Так приятно, что наша молодежь активно участвует в деле укрепления российских и азербайджанских отношений. И то, что у нас такая светлая, позитивная молодежь, это означает, что наше будущее будет еще более ярче и светлее. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva qeyd etdi ki, bu yaxınlarda Azərbaycan gənclərinin 2017-2021-ci illərdə dövlət proqramı təsdiq edilib. Əlbəttə, İranda sağlam həyat tərzi üçün çox işlər görülür. Mənim üçün bizim şəhər layihəsi çərçivəsində idman meydançalarının açılışında iştirak etmək həmişə xoşdur, deyən Leyla Əliyeva vurğuladı ki, 2018-ci ildə Bakıda 19 mindən çox adamın iştirak etdiyi marafon böyük uğurla keçdi. Gələn il sizin hamınızı marafonda iştirak etməyə çağırıram. Azərbaycanda dünyanın hər yerindən qonaqların gəldiyi Formula 1 yarışları keçirilir. Bu il 28 may Respublika günü də təntənəli şəkildə qeyd olundu. Bugün Azərbaycan öz gələcəyini 100 il əvvəl elan edilmiş demokratiya ənənələrinə və dəyərlərinə uyğun qurur. Hər il birliyin təşəbbüsü ilə Rusiya şəhərlərində 1990-cı ilin qanlı yanvar hadisələri, 1992-ci ilin Xocalı soyqırımı ilə bağlı anım mərasimləri keçirilir. Həlak olanlar bizim xatirələrimizdə əbədi qalacaqlar. Biz inanırıq ki, dünya bu faciələrə ədalətli qiymət verəcək. Mən inanıram ki, dünya daha yaxşı olacaq və bu cür faciələr bir daha baş verməməlidir, deyə Leyla Əliyeva vurğuladı. Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov Azərbaycanla Daşdərxan vilayəti arasında əlaqələrin möhkəmlənməsində Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin təşkilatının rolundan danışdı. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevaya və onun rəhbərliyi etdiyi Gənclər Birliyinə Azərbaycan-Rusiya münasibətlərinin dərinləşməsi istiqamətində gördüyü işlərə görə təşəkkürünü bildirdi. Daha sonra Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin regional bölmələrinin fəalları çıxış etdilər. Tədbirdə Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyeva təşkilatın fəallarına diplomlar təqdim etdi.
Mayın 31-də Həştərxan Opera və Balet Teatrında Azərbaycan və Rusiya incəsənət ustalarının iştirakı ilə maraqlı konsert proqramı da olub. Bu şəhərdə səfərdə olan Azərbaycan nümayəndə heyətinin iştirak etdiyi konsertdə Azərbaycan və Rus opera ifaçılarının, xalq yaradıcılıq qruplarının və estrada musiqiçilərinin mahnıları səsləndirilib. Bir-birindən maraqlı ifalar tamaşaçılar tərəfindən böyük maraqla qarşılanıb. Ateş ve şanlıkla başa çatıp.